Azərbaycan Miqrasiya Mərkəzi Miqrasiya İnformasiya Mərkəzinin yaradılması layihəsinin icrasına başlayıb. Belə ki, Azərbaycan Miqrasiya Mərkəzinin qərargahında layihənin təqdimatı mərasimi keçirildi. Beynəlxalq Miqrasiya Mərkəzinin bir sıra dövlət qurumları, qeyri-hökumət təşkilatları və kütləvi informasiya vasitələri nümayəndələrinin iştirak etdiyi tədbirdə Miqrasiya Mərkəzinin prezidenti Elçin Məlikli çıxış edərək layihə barədə ətraflı məlumat verdi. Elçin Məlikli real açıqlamasında layihənin əsas məqsədinin xaricə getmək istəyən potensial miqrantları məlumatlandırmaq, hüquqi prosesləri təşviq etməklə qanunsuz miqrasiyanın qarşısının alınmasında aidiyyatı dövlət qurumlarına dəstək vermək olduğunu bildirdi. Biz bilirik ki, bugün dünyada hər 30 adamdan biri miqrantdır və onların da bir xeyli hissəsi qanunsuz yollarla miqrasiya edirlər və bu bütün dünyanın problemidir. Qanunsuz miqrasiya təkcə bir insanın şəxsi həyatı ilə bağlı olan məsələ deyil. Bizim insanlarımız qanunsuz miqrasiya elədiklərinə görə, saxta sənədlər təqdim elədiklərinə görə, bəzi qanunsuz addımlar atdıqlarına görə həmin ölkələrin cəmiyyətinə inteqrasiya oluna bilmirlər və bu da o deməkdir ki, orada Azərbaycan dövlətinin diaspor quruculuğunda iştirak edə bilmirlər. Ona görə də belə bir layihəyə başladıq ki, biz bu maarifləndirmə işlərini aparaq və insanlarımız əgər başqa ölkədə yaşamaq istəyirlərsə və yaxud da hansısa bir ölkə vətəndaşı Azərbaycanda yaşamaq istəyirlərsə, qanunları bilsinlər, düzgün yolları bilsinlər. Elçin Məlilinin sözlərinə görə vətəndaşlar bu mərkəzə müraciət edərək getmək istədikləri ölkə həmin ölkələrə getmək qaydaları haqqında ən etibarlı məlumatlar öyrənə biləcəklər. Tədbirdə çıxış edən digər iştirakçılar layihənin böyük əhəmiyyətə malik olduğunu vurğuladılar və bunu qanunsuz miqrasiya sahəsində problemlərin həlli istiqamətində ciddi bir addım kimi dəyərləndirdilər.